Ve bu zelilliği kardeşler, bu günahlar neyin ki büyük, hatta ola bilər küçük günahlar da sebep olsun insan zelilliğine. Ve küçük günahlar, büyük günahlar da küçük günahlarla başlayır. Hatta adi məsələn şeyler, adi məsələn bu sigaret, bu sigareti tütləmək insanı necə zəlilləyir. Hatta elə vəziyyətə sala bilər ki, gedib görürsən ki kimdənsə istəyir. Elə vəziyyətə düşə bilər ki yerdən götürə bilər. Kiminsə o çekib atıb yerdən geyib götürə bilər. Zəlilləyir. Fərqi yoxdur kimdir. Veya gedib istəyə bilər, hətta elə aciz ola bilər ki, zəll ola bilər ki, gedib düşməndən istəyə bilər. Deyə bilər ki, mən sigaret ver. Görürsən asiliyi və təsəvvürlə başqa şeylər. Ona görə asililər çoxdur. Xüsusən də indi nələr çox asililər var. Görürsən ki, sigaret çəkirlər. Hətta qadınlar arasında, gör ki, Avropadır, Avropalaşmaqdır. Avropalaşmağın növlərindən də biri gerek kadın sigaret çeker. Bu kim deyib bunu? Sigaret çeken kadına deyilir, aa bu Avropadır. Həmçin kardeşler, haramdır sigaret, haram. Ve həmçinin asi, yəni günahlayan. Asi neyin ki özünə zərər verir? Həmçin ailəsinə də zərər verir. Cəmiyyətə zərər verir. Ümmete zarar verir. Ve asili de kardeşler iki növdür. Var böyük asili, var küçük asili. Düzdür biz Ehl-i Sünnə vəl Cemaa xavaricilerden fərqimiz budur ki, biz deyilik ki, asi kafir deyil. Cehenneme düşsə də sonda girəcək cennetə. Lakin bu da bir deyil, cehenneme düşmeyi onda biri fikirləşən gəyib bir hafta qalıb gələrəm də. Yox, hələ deyil kardeşler. Cehennem hələ bilmirsən o nedir? Onu deyən elə bir ki, gəyib axırda sonda girəcəm də. Xeyr, cəhənnəmin odu 70 dəfə bu dünya odundan şiddətlidir. Əgər hələdirsə, hələ fikirləşirsən, bir dənə kibriti yandır, bir dəqiqə saxla, gör dözə biləcəksən. Əgər kibritə dözə bilmirsənsə, başqa şeylərdən danışmıram.